Mən Naftalan şəhər sakini Seyri Lalə İrqar qızı Şıxəli Qurbanov küçəsində yaşayıram. Hal-hazırda bu gördüyünüz küçəni Cənab Prezident İlham Əliyev Naftalan şəhərinə gəlib gedəndən sonra 3 milyon pul ayırıb. Buruyla da oranın arası 80 metrlik məsafədir. Hər yeri çəkib asfaltlayır. Bugünkü gündə də buranı çəkib asfaltlamır. Çünki bizdən pul istəyir. Prezident nə oldu? Gəldi, getdi, 3 milyon bu qədər qutardı. Dillərində bizə də deyirlər ki, pul yoxdur, pul çəkmirlər, eləmir. Dağıdıb, gedibdir. Özüm də hər yerə çıxmışam. Prezident aparatına demişəm, dövlət yol agentliyi qaynaq xəttinə demişəm, heç bir məhədiyyəti də yoxdur. Onlardan nə asfalt istəmirəm, nə heç nə istəmirəm. Sadəcə dağıtıqları yolu gəlsinlər, düzəsinlər, gəlsinlər. Mən bunu demək istəyirəm. Nətən olur ki, prezident onu qoyub şəkil gedir yanına qəbula. Bizim götür şəkilimizi qoyur, Instagramda qoyub paylaşır. Biz onu bura qoyublar şəkil çəkməyə, yoxsa vətəndaşı dinləmək. Heç bir kəsə kömək eləmir, heç kəsin dərdinə şərik olmur. Harada gelsən deyir, hər şey pulun başına, rüşvət qoyduqla baş. Bunu bura nəyə qoyublar? Bu vətəndaşın şikayətinə baxmayacaq desə, bunu bura şəkil çəkməyə göndərmişdi. Prezident onu oradan bura göndərəndə nümayəndə kimi. Dedi, get Naftalan şəhərində cəmatın dərdinə şərik ol. Demədi ki, sən rüşvət xoruqla məşğul olacaqsan, pul alacaqsan. Özü alır gedir, sonra da bir dədəsi var, Vahid Novruzov, o gəlir. Dünən də icra nümayəndəsindən gəldi bizə, deyir ki, pulunuzu verin, asfaltınızı çəkin. Mən də başsız adamım, ki, dəndə körpə uşaq var yedəyimdə. Mən hardan alıb verməliyəm?